Qış tərəvəzlərindən bu qədər dadlı kotlet alınacağını heç kim təsəvvür edə bilməzdi. Mən hazırladım, çox bəyəndim. Elə buna görə də sizlərlə də reseptim paylaşıram. Gördüyünüz bu kələmin mən yarısından, yəni təqribi 500 qramından istifadə edəcəyəm. Yarım kələmi ortadan iki hissəyə ayırıram və incə laylay doğrayıram. Burada kələmi nə qədər incə doğrasanız, bir o qədər yaxşı olar. Qaynayan suyun içərisinə təqribi bir xörək qaşığı qədər duz və doğradığım kələmləri əlavə edirəm. Kələmləri təqribi 10 dəqiqə qədər, yəni qaynayıb yumşalana qədər bişirirəm. Bişən kələmlərin suyunu süzülmək üçün bir süzgəcə əlavə edirəm. Soyduqdan sonra isə içərisində qalan bütün sularını çıxartmaq üçün əlimlə möhkəm sıxıram. Kələmləri bir kənara qoyub 3 ədəd yer kökünü qabığını soyub sürtkəcdən keçirirəm. Bir ədəd orta ölçüdə olan soğanı da xırda kub formasında doğrayıram. Az miqdarda zeytinyağı əlavə etdiyim tavaya doğradığım soğanları və sürtkəcdən keçirdiyim yer kökünü əlavə edib qarışdırıram. Daha tez yumuşalmaqları üçün üzərinə az miqdarda duz vurub tavanın qapağını bağlayıb vamodda bişirirəm. Yer kökü və soğan bişib yumuşaldıqdan sonra soymağı üçün bir kənara qoyuram. Soyan tərəvəzləri qarışdırma qabına əlavə edib üzərlərinə bir ədəd yumurta, 3 xörək qaşığı manlı, zövqə görə duz, amma az miqdarda, çünki tərəvəzlər bişərkən üzərinə duz vurduq və yenə zövqə görə pul biberini də əlavə edib qarışdırıram. Hazırladığım bu qarışımdan küftə böyüklüyündə parçalar götürüb əlimin içərisində forma verirəm. Bu kotleti digər kotletlər qədər incəltmək olmaz. Əlimizin içərisində düzgün forma verməyimiz kifayətdir. Tavaya yağ əlavə edib qızdırdıqdan sonra hazırladığım kotletləri tavaya düzürəm. Tavanın qapağı bağlı vəziyyətdə kotletlərin bir üzü qızarana qədər bişirdikdən sonra çevirib digər üzündə qızardıram. Hər iki üzü qızardıqdan sonra artıq kotletləri tavadan yığıram. Düşündüyünüzdən, təsəvvür etdiyinizdən çox daha dadlı kotletlər alınır. Məndən məsləhət odur ki, servis edərkən yanında mütləq xamadan istifadə edin. Hazırlayıb yiyəcək olan hər bir kəsə indidən nuş olsun deyirəm. Videomu buraya qədər izləyib, bəyəndinizsə like atmağı, yorumlarda öz fikrinizi bildirməyi, kanalıma abunə deyilsinizsə abunə olmağı da unutmayın.